Bismillahirrahmanirrahim və bihi nəstəin. Yenə də baş sağlığı deyirəm xanım Fatimə Zəhraya eşqi olan şiələrə, əmirul müminini sevən şiələrə, əmirul mümininə çətin günlərdir. Həyat yoldaşı xanım Fatimə Zəhra indi xəstədir. Elə bir xəstəlik ki, dəfələrlə demişəm, bu xəstəlikdə xanım Fatimə Zəhra da bir də ayağa qalxa bilmədi, elə bir şəhid oldu xanım Fatimə Zəhra. Həm əmirul mümininə çətin günlərdir, həm əmirul müminin o məzlum balalarına çətin günlərdir. İnşallah ki, Allah bu əhl-i beytin ziyarətini bütün sevənlərə tezliklə inşallah ruzi eləsin. Xanım Fatimə Zəhranın xütbəsindən danışdıq. Xanım Fatimə Zəhra Əmirul Müminini tanıtdırır. O qadınlar ki, gəlib xanım Fatimə Zəhranı görsünlər. Bəlkə bunlar getdilər öz evlərində olan o həyat yoldaşlarının, o kişilərlə danışıla onlar hidayət oldu. Və təllahi ləumalu anil məhəccətil laihə və zalu an qəbulil hüccətil vazihə lərəddəhum iləyhə və həmələhum əleyhə. Deyir, and olsun Allaha, əgər gənə idi o zaman ki, insanlar düz yoldan azsalar, yəni düz yolu getməkdən onu gedə bilmirlər, azırlar cəhənnəm yolu gedirlər. Buyurur, əgər qoysaydınız, Əli rəhbər olaydı sizə, Əli hökümdar olsaydı, əgər hidayət yolundan azsaydınız, Əmirul Müminin bir də sizi qaytarardı o aydın yola. Əmirul Müminin qoymaz sizi cəhənnəmə gedəsiz. Əgər üz dolandırsaydınız haqqı qəbul etməkdən, əgər üz dolandırsaydınız o sübutlar ki, var idi, onlar bizə müəyyən edirdi ki, Peyğəmbərdən sonra yalnız Əmirul Müminin rəhbər olmalıdır. Əgər bunu qəbul etsəydiniz, ancaq cənnət yolu gedəcəkdiniz, hidayət yolu gedəcəkdiniz. Əmirul Müminin sizə kömək edərdi, sizi vadar edərdi ki, Peyğəmbərin, Quranın tövsiyələrini yerinə yetirəsiniz. Amma əgər görürsünüz ki, indi düz yolda getmirsiniz, onun səbəbi budur ki, Əlidən ayrı düşmüşüz, Əlidən uzaq qalmışız. Əgər Əli ilə olsaydınız, Əmirul Müminin sizi hidayət elərdi. Bir rivayətdir, sünnülər öz kitablarında gətiriblər, Müsnədi Əhməd 1-ci cildidə səhifə 109, Məcmə-uz-Zəvaid Heysəminkidir 5-ci cildində səhifə 176 və başqa kitablarda da vardır bu rivayət ki, əgər siz intəmuru Əliyyən rəziyallahu ən ki, Peyğəmbər dedi, əgər qoyaydınız ki, məndən sonra Əli sizə rəhbər olaydı, hökümdar olaydı, görərdiniz ki, təcəduhu ha deyən, görərdiniz Əli necə sizi hidayət eləndi, Əmirul Müminin necə sizi cənnət yoluna aparardı. Yəxuz bikumut təriqəl müstəqim, əsənsin əlizdən tutub sizi o sirat-ı müstəqim ki, deyirik Allahın düz yolu, sizi əlizdən tutub aparardı ora. Niyə Əlidən ayrı düşübsüz? Niyə bunu başa düşmürsünüz ki, sizi hidayət eləyən yalnız Əmirul Müminindir və belə bir insan gərək rəhbər olsun, belə bir insan gərək hökümdar olsun. Burada xanım Fatimə Zəhra səlamullahi əleyhə Əmirul Müminin hidayətini o karvana bənzədir ki, dəvi ilə elə bil bir səfərə gedirlər. İndi belə sözlərindən xanım Fatimə Zəhra istəyir, bunları başa salsın ki, nə səhvi yerinə yetirirlər. Niyə Əmirul Mümininə tabi olmurlar? Niyə başqa insanlara güvənirlər? Deyir ki, əgər Əliyə tabi olsaydınız, vələ sarə bihim səyrən sucuha, la yəklumu hişaşuhu, vələ yəkillu sairuhu, vələ yəməllu rakibu. Xanım Fatimə Zəhra dedim, o karvana oxşadır ki, elə bil dəvə ilə gedirlər. Orada belə gətirir ki, əgər Əmirul Mümininlə olsaydınız, sizi elə məqsədə yetirərdi, heç yorulmazdınız. Belə aramçılıqla sizi yetirərdi. Nə dəvəyə minən yorulardı. Görmüşsünüz, dəvəni biri çəkib özü ilə aparar. Nə o dəvəni çəkib aparan yorulardı. Nə o insan ki, dəvəyə minmişdi, nə yorulardılar, nə bezərdilər. Ancaq mütləq rahatlıqda bunlar səfərlərinə gedəndilər. İndi insan səfərə gedir, sunzur, xanım Fatimə Zəhra buyurur, Əmirul Mümininlə olsaydınız, və lə əvrədəhum mən hələn nəmirən safiyən rəviyən tətfəhu və fətah, deyir, əgər Əli ilə olsaydı, sizi aparardı elə bulaqlardan su verərdi içəsiz, ki, ömrünüzdə elə bir ləzzət almamışsınız su içmədən.
güzgü kimi olan təmiz bir su Əmirul Müminin sizə göstərərdi, deyərdi bu sudan için. Əmirul Müminin elə yerə sizə aparardı ki, onun su heç bir zaman çirklənməzdi. Bunlar xanım Fatimə Zəhra istir bu sözlərlə onları başa salsın ki, əgər əli ilə qalsaydılar, Əmirul Müminin onları belə rahat halda aparardı cənnət yoluna. Başqaları gəlibdi, yoralla sizi. Başqaları gəlib siz təşnə olan zaman, suuz olan zaman sizə su yetirə bilməzlər. Siz ac olsanız onlar sizə yemək yetirə bilməzlər. Niyə siz bunu başa düşmürsünüz? Əli ilə başqalarının fərqini siz nə vaxt başa düşəcəksiniz? Eyni adamlar ki, sonra dedilər, biz rəhbərik Peyğəmbərdən sonra hər yerdə sıxıntıda olardılar. Bir müşkül onlara üz verərdi, gələrdi Əli, Əmirul Müminin Əli əleyhissəlamdan soruşardılar. Ya Əli, burada belə bir müşkül var, bunu biz necə həll edə bildik? Və ləəstərəhum bitana, Əmirul Müminin onları elə meyil doymuş şəkildə qaytarardı öz evlərinə, aparardı səfərə rahatçılıqda, belə rahat halda da onları qaytarardı öz evlərinə. Və nəsəhələhum sirrən və ilana, Əmirul Müminin hər bir halda sizə tövsiyələr elərdi, nəsihət elərdi. Mən dəfələrlə Nəhcül Bəlağədən sizlərə hədis oxumuşam. Nəhcül Bəlağə demişəm, o kitabdır ki, Əmirul Müminin xütbələrin, Əmirul Müminin məktubların, qıssa sözlərin bir yerdə toplayıblar, adı Nəhcül Bəlağəndir. Bu kitab özü göstərir, Əmirul Müminin hər yerdə görürdü bir zəmin yaranıb, bir nəfər ola, beş nəfər ola, min nəfər ola xütbə oxurdu. Ehtiyac olan vaxtlarda məktub yazırdı. Qıssa sözlərindən ancaq çalışırdı insanları hidayət eləyə. Nəsəhəlləhum sirrən və elana. Bəs sözləri insan ancaq gizlidə deməlidir. Əmirul Müminin onu bilir, sirridir, gizlidə deyəndir. Bəs sözləri aşkarda deməlidir, onları aşkarda sizə deyəndir. Amma siz bunu başa düşməlisiniz ki, Əmirul Müminin sizi hidayət elərdi. Əmirul Müminin sizin həm dünyazı abad elərdi, həm ahirətdə elə iş görərdi ki, yalnız cənnətə gedəsiniz. Amma çox qüsur etdiniz, nüqsan sizdə idi ki, Əmirul Müminini tanımadınız və bu hidayət yolundan uzaq düşdünüz. İnşallah bu xütbənin davamını gələn verilişlərdə izah edərəm. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Ooh.